İş adamı Mübariz Məsimov İstanbuldan çıxmama şərti ilə ev həbsindən azad olunduqdan sonra kanalımızın Türkiyədə ezamiyyətdə olan əməkdaşı Rüfət Muradlı Mübariz Məsimovla görüşüb. Rüfət bəy görüş haqqında və özünün olan təəssüratlarını izləyicilərimizlə bölüşür. Soydaşımız Palmali Şirkətlər Qrupunun rəhbəri Mübariz Məsimov bəraət aldıqdan sonra ilk üç günündə ziyaret etdik onu. Gerçekten yüksek pozitif əhval ruhiyyədəydi. Bütün Azərbaycana onu dəstəkləyən hər kəs öz təşəkkürlərini bildirdi. Hətta dedi ki, hər kəsin qarşısına baş əyirəm ki, bu müddətdə mənə dəstək oldular. Gerçekten kanalın üçün efirində gedən proqramlara görə, biz təbii ki, haqqın yanında olduğumuza görə, mən düşünürəm ki, təkcə Mübariz bəyə görə yox, həm də haqq davasına dəstək verməyimiz bizim borcumuydu. Mübariz bəy bizə də ona görə təşəkkür etdi. Mən də təbii olaraq görüşümüzdə borcumuzdur deyə onu ifadə elədim. Hər halda iş davam eləyir. Şükürlər olsun ki, azadlıqdadır və ona uğurlar dilədik. Çox maraqlı, çox pozitiv, eyni zamanda duyğu dolu bir görüşümüz oldu və bir daha Mübariz bəyin Azərbaycan üçün bir gurur mənbəyi olmasına şəxsən özüm şahid oldum, mübaliğəsiz deyirəm. Uğurlar diləyək soydaşımıza, belə soydaşlarımızın yanında olmaq, ona dəstək olmaq bizlərin borcumuzdur.